Biz bu torpaqların sahibləri qurub yaradırıq. O cümlədən Xankəndi şəhərində, Xocalıda, digər işğaldan azad edilmiş ərazilərdə geniş qurucuq abadlı işləri aparılır. Bu stadion cəmi 2 ay ərzində demək olar ki, yenidən inşa edilmişdir, əsaslı təmir edilmişdir. Separatizm simvolikasını əks etdirən bütün yazılar artıq tarixin zibilxanasına atıldı. Bütün başqa şəhərlər kimi bugün Ağdam şəhəri də yenidən qurulur. O cümlədən bir neçə aydan sonra Ağdam şəhərində İmarət stadionunun yenidən inşa edilməsi başlanacaq. Bugünkü oyunun nəticələrindən asılı olmayaraq qalib bəllidir. Qalib Azərbaycan xalqıdır, Azərbaycan dövlətidir. Və bugünkü oyunda Qarabağ və Mərkəzi Ordu İdman klubunun qarşılaşması təbii ki, böyük rəmzi məna daşıyır. Qarabağ, Ordu, Xalq Birliyi bizim zəfərimizin əsas mənbəyidir.